Allah Rəsulullah sallallahu alayhi və sallam buyurur ki, sizlərdən birinin paltarı köhnəldiyi kimi qəlbindəki də imanı köhnələnir. Elə isə Allahdan imanınızın təzələnməsini diləyin. Demək biz necə ki istifadə etdiyimiz geyimlərimiz, paltarlarımız müəyyən bir vaxtdan sonra köhnəlir. Eləcə də qəlbimizdəki olan imanımız. Lakin çox əfsuslar olsun ki Bu paltarımızla, yəni zahirimizlə daha çox maraqlanırıq, daha çox məşğul oluruq. Nəyinki batinimizdəki əsas ehtiyac duyduğumuz, həmin o qəlbimizdə olan imandır. Allah Resul sallallahu alayhi və sallam buyurur ki, Allah sizin rənglərinizə, gözəlliyinizə, zahirinizə baxmır. Allah Taala sizin qəlblərinizə və əməllərinizə baxır. Allah təvəssün rənglərinizə, şəkilinizə baxmır. Allah təvəssün qəlbinizə və əməllərinizə baxır. Deməli, qəlblə əməl biri-birinə bağlı olan bir şeydir. Əgər qəlb doğru düzgün olarsa, əməllər də doğru düzgün yerində olar. Nəzər ki deyilir, qəlb əməllərin padşahıdır. Qəlb onlara nəyi əmr edirsə, əzalar da onu yerinə yetirirlər. Peyğəmbərimiz sallallahu alayhi və sellem də buyurur ki, həqiqətən də qəlbidə, insanın bədənində Bir ət parçası var. Əgər həmin o ət parçası düz olarsa, digər bədən üzvləri də düz olar, doğru olar, dürüst olar. Yox, əgər həmin o ət parçası xarab olarsa, nədir? Bədən də xarab olar. Allah subhanə və təala Qurani-Kərimdə buyurur ki: O gün yalnız və yalnız səlim qəlblə gələnlər nizam tapacaqlar. İllə men ətəllahə bi qəlbin səlim. O gün yalnız səlim qəlblə gələnlər qurtuluşa çatacaqlar. Səlim qəlb nədir? Yəni o qəlbdə şirk yoxdur. Ən birincisi. Ondan sonra bidət yoxdur. Günahlar yoxdur. Asiliklər yoxdur. Şəhvətlərə meyl yoxdur. O qəlb ki, o qəlbdə müsəlman qardaşına qarşı həsəd yoxdur. O qəlb ki, orada günahlara meyl yoxdur. Və belə olan qəlb səlim qəlb sayılır. Və səlim qəlb də yalnız və yalnız insanı iteyətə çağırır xeyir əməllərə çağırır və insan nədir? Əzələri də salamat qalırlar. Demək, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Və Allahdan imanınızın təzələnməsini istəyin." İmanınızı təzələnmək nədir? Yəni Allahın ayətləri barədə düşünmək, salih əməllər etmək. Bu barədə inşallah dərsimizin davamında danışacağıq. Həmçinin Allah Rəsul sallallahu əleyhi və səlləm Ə Hiliyəyə gələn bir hədisdansk şeyx Albani bu hədisi səhihləşdirib. Buyurur ki, hər bir qəlbin içində buludları vardır. Hər bir sinədə olan qəlbin buludları vardır. Bəzən o bulud qəlbin üstünü örtür. Bəzən o bulud qəlbin üstünü örtür. Ora gələn işığın, oradan gələn və ya da ora gələn işığın nurun qarşısını alır. Mömində əsl budur ki, onun imanı Onun yaxşılığı, qəlbinin təmizliyidir. Lakin bəzən ona elə şeylər gəlir ki, həmin o iman nədir? Örtül üstəyir. Çünki əhlisünnəvalcəmanın etiqadıdır ki, iman artır və azalır. İman dilləndirməkdir, qəlbiylə təsdiq etməkdir və iman və həmçində əzalarla da onu icra etməkdir. Və iman artır azalır. Bu da mütləqdir ki, bu da deyilsin və insan bunu həmişə bilsin ki, öz əqidəsində mən həcində qoy nə murciəliyə düşməsin, nə də xavaricliyə düşməsin, mutəziliyyəyə düşməsin. Bilsin ki, iman artır azalır. Və bu da qısa fayda olaraq deyim ki, əhləsün əmal cəmanın başqa firqələrdən fərqləndirən əsas özəlliklərdən biridir. Məsələn, mutəziliyyədə, rafiziliyədə, xavaricliyədə belə bir qayda var ki, böyük günahlar insanı İslam dinindən çıxartdır. Və onlara görə iman tam bütöv bir şeydir. Əgər hə hansı bir günah ora daxil olduysa imanı məhv eləyir. Çünki iman bütün parçalanmaz bir şeydir, cüzlərə bölünməz bir şeydir onlara görə. Ona görə getdisə hamısı getdi. Ay indi və murciələr, qədərlər isə o görüşdədilər ki, əgər iman bir kəsin qəlbində varsa və o kəsin imanı tam kamildir. Əbu Bəkir Əs-Siddiqin imanı kimidir etdiyi günahlar da o imana təsir eləmir. Çünki onlar deyirlər ki, günah insanı İslamdan çıxartmır və onlara görə iman tam bütöv bir, bir şeydir, cüzlərə, hissələrə parçalanmır. Və onlar belə düşünürlər ki, günahların əmələ heç bir təsiri yoxdur və iman yenə də kamildir. Ona görə əhlüssünnə vəcibəh həmişə bu qaydanı zikr eləyirlər ki, iman artır, azalır. Və buna da dəlalət edən kifayət qədər Quran-ı Kərimdə ayətlər, Peyğəmbər sallallahu əleyhi və səlləmin şərəfətli sünnəsində Hədislər vardır. Məsələn ayətdən Allah Subhanahu taala buyurur ki: "Qoy onların imanlarının üzərinə iman gəlsin. Qoy onların imanlarının üzərinə iman gəlsin." Demə bu nəyi göstərir? İman artır və azalır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İmanın şöbələri barədə ən ucası Lə iləhə illallahdır. ən aşağısı yolda əziyyət verən hər bir şey, hər hansı bir şeyi götürüb kənara atmaqdır." Bu da nəyi göstərir? İman artır və azalır. Həmçinin buyurur ki: sizlərdən biri bir münqər gördükdə onu əli ilə düzəltsin, bacarmazsa dili ilə düzəltsin, onu da bacarmazsa qəlbində onu inkar etsin, qəlbində nifrət etsin. Bu da bu da imanın ən azıdır. Yəni bu hədis də göstərir ki, iman artır və azalır. Və bizim əsas, yəni bu məsələyə toxunmaqda məqsədimiz bu danışdığımız bu mənhaici faydalar deyil, sadəcə cənibi yen onlara da toxunduq. Əsas budur ki, bizim imanımız artır, azalır. Biz nə niy demək ki, imanımız Çox vaxtı artsın. Peyğəmbər sallallahu əleyhi və səlləmin səhabələrindən olan Əbu Hənzələ, Allah ondan razı olsun, bir dəfə özü özündən şikayət eləyir. Təqva əhli başqalarından fərqli olaraq özləri özlərindən şikayət eləyirlər. Və şikayət edir ki, "Dil mən münafıq oldum. Mən münafıq oldum." və beləcə səsin də qaldırır, hətta Əbu Bəkr rəssid buunu eşidir. Deyir ki, "Nə oldu be qardaşım?" Deyir ki, "Əbu Hənzələ münafıq oldu." Deyir, "Niyə görə?" Diyir, çünki biz Peyğəmbər sallallahu əleyhi və səlləm-in yanında olanda imanımız artır, təqvamız artır. Gedirik oğul, uşaq, dünya, iş, güd, yenə imanımız zəifləyir. Demək, artıq biz münafıq olmuşuq. Və onlar da bizdən fərqli olaraq münafıqliyidən çox qorxurdular. Və Əbu Bəkir deyir ki, əgər elədirsə, onda mən də münafıq olmuşam. Gəl gedək Peyğəmbər sallallahu əleyhi və səlləm yanına. Bu məsələni biz üçün çözsün. Və gedirlər Allah Rəsulunun yanına, alayhi salatu vasalləm və, və məsələni ona arz edirlər. O da deyir ki, budur bizim halımız, insanların halı budur. Saətən və sə deyir ki, bir vaxt belə, bir vaxt belə mənim yanında olduqdan imanınız artır, eşidirsiz ayətləri, mübarək kəlamları. Artıq sonra gedirsiz də dünya işgüz, iman zəifliyir. Və deyir ki, əgər də siz mənim yanımda olduğunuz kimi imanınız qalsa, mələklər sizinlə əl verib görüşər və sizləri evlərinizdə, yollarda ziyarət eləyə. Demə insanın halı nədir? Yaş, hər münasibətdə peyğəmbər sallallahu əleyhi və səlləm ürəyi biz peyğəmbərlərin imanı daima artır. Bizim gözlərimiz yatsa da qəlbimiz yatmır. Gözlərimiz yatsa da qəlbimiz yatmır. Peyğəmbərlərin qəlbi yatmır. Və ona görə də onların imanı daima artır. Çünki Allah təala daima ayətlər göndərir peyğəmbərlərə. Hər ayət gəldiyici onların imanı artır və günahlardan da Allah təala qoruyur. İmanı azalda nədir? Günahlar. Ona görə deyirlər ki, iman İtaeyətlə artır, asiliklə isə azalır. İman itaeyətlə nartır, asiliklə azalır. Peyğəmbərlər də həmişə itaeyət üzərində və vəhy gəlir. İmanlar nədir? Daimə artmaqdadır. Və ondan sonra artıq səhabələr də bu məsələ ilə qəna olurlar, vəziyyəti anlayıırlar. Bəli, biz də bilirik ki, artıq bu kimi şeyləri dinlədikdən, gördükdən, oxuduqdan sonra bizim imanımız artır, artır. El məclisində olanda, dərslərdə olanda, Qurani Kərimə oxuyanda nədir, insan imanı artır. Allah Subhanahu taala Qurani Kərimdə buyurur ki: Allah Teala Quranı möminlərə şifa olaraq nazil etdi. Allah Teala Quranı möminlərə şifa olaraq nazil etdi. Qurani Kərim hər bir cismi bədəni xəstəliyə şifadır. Və möminlərə də, kafirlərə də. Kafirlərə də dəlil nədir kimdir? Quranın onlara şifa olması barədə. Quranın sədinə. Qurani Kərim kafirlərin də Bədan xəstəlilərinə şəfadır. Bəli, səhabələr Fatiha surəsi ilə bir qəbilənin başçısını ruqye eləyirlər, Fatiha surəsini oxuyurlar və o da sağalır. Peyğəmbər sallallahu əleyhi və səlləm biki sən hardan bildin? Nə bildin ki Fatiha sağaldı, şəfadır şey, da, ruqye idi. Deyir ki, biz cəhiliyyətdə müəyyən sözlərlə ruqye eliyirdik. Mən dedim ki, madəm ki o cəhiliyyə sözlərilə ruqye eliyirdi, necə ki Allahın kəlamı şəfalı olmasın və özü ictihad edir və isabet eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm də bunu iqrar eləyir. Demək Qurani-Kərim bütün cismani xəstəliklərə şifadır. Möminlər üçün isə qəlblərinə də bir şəfadır. Möminlər üçün şəfa olması qəlblərdir. Xəstəliklər iki qismə bölünür. Var cismi xəstəliklər, bir də var qəlbi xəstəliklər. Cismi xəstəliklər insanın dünyasını xarab eləyir. İnsanın dünyasını xarab eləyir. Lakin qəlbi xəstəliklər isə Allah qorusun insanın axirətini xarab eləyir. Qəlbi xəstəliklər nədir? Misal olaraq insanda ucub olması. Ucub yəni özündən razı qalmağı, hər hansı bir xeyrin özündən görməsi. Həmçinin qorxulu təhlükəli xəssəliklərdəndir. Həmçinin həmçinin qəlb xəstəliklərindən insanın riyakar olması. Etdiyi əməli Allah üçün deyil, başqalarına göstəriş üçün etdiyindən dolayı. Həmçinin qəlb xəstəliklərindən təkəbbürlük insanlara yuxarıdan aşağı baxmaq, özün öymək, ay indi fəxr etmək. Allah təala isə özün öyüyən, fəxr edənləri sevməz. Necə ki Qurani-Kərimdə bu barədə də bir neçə ayətlər vardır. Həmçinin qəlb xəstəliklərindən insanların qəlbinin günaha, zinaya meylli olması. Allah təala peyğəmbərlərin cəvizələrinə əmr edəndə ki, kişilərlə pərdə arxasında danışsınlar və səslərin incələməsinlər, deyir ki, ona görə də ki, qəlbində xəstə olanlar meyl etməsinlər. Demək, həm zina, həmçinin də bütün günahlar qəlbdən gəlir. Və xəstə qəlbin sahibi günaha meylli olur, nəyinki sağlam qəlbin sahibi. Demək, qəlbdə, hər bir qəlbdə bulud var. Bəzən o bulud nədir? Gəlir, o günəşin nurun qarşısını kəsir, yay fəslində gələn buludlar kimi. Gəlir, kəsir, qoymur o iman nuru keçsin. Ona görə bir sələman nəyin əməlidir? Çalışmalıdır ki, salih əməlləri ilə o özün təmizləsə və ən əsası da biz dedik nədir Quran-ı Kərim dedik gəliblərə şəfadır. Quran-ı Kərim gəliblərə şəfadır. Ona görə Quran oxumalıdır ki, neynəsə qalbi təmizləsə. İnsan nə qədər çox Quran oxuyarsa, bir o qədər də qəlbinə şəfaət aparır. Qalbindəki həmin o qəlb xəstəlikləri ondan uzaqlaşar, gedər. Quran-ı Kərimdə bu barədə bir neçə ayətlər var. Məsəlmqə ayətlərin birində Al-i İmran surəsində Allah Teala buyurur ki: İnne fi xalqis semavati vel ardı bixtilafil leyli ven nehari le ayatin li ulil albab. Həqiqətən də göylərin və yerin yaradılışında, gecə ilə və gündüzün dəyişməsində ağl sahibləri üçün böyük ibrətələr vardır. Ellezine yekurunullahı qiyamen ve qu'udan ve ala junubihim ve yetefekkerun fi xalqis semavati vel ardı Onlar o kəslərdir ki, Allahı ayaqda olanda, oturarkən uzandıqları yerdə zikr edib, anıb və onun yerdəki və göydəki ayətləri barədə düşünəllər. Rabbena ma xalaqta haza batila. Ey Rəbbimiz, sən bu şeyləri boşuna yaratmamısan. Subhanaka faqina azaban nar. Həqiqətən sən qədiş və müqəddəssən, bizləri cəhənnəm odundan qoru. Bir dəfə Peyğəmbərimiz sallallahu alayhi ve sellem Ayşə anamızdan izin alaraq gecə namazına qalxır. Deyir ki: "Ey Ayşə, məni burax, tərk elə qalxım, Rəbbimi zikr eləyim." Ayşə anamız da deyir ki: "Hə, təbii ki ey Allahın rəsulu, səni nə xoş edirsə, mən də ona itayət etməyə hazıram." Və deyir ki: "Ey Ayşə, mənə bu gün elə bir ayətlər nazil olmuşdur ki, elə əzəmətli ayətlər nazil olmuşdur ki." Və sonra başlayır, qəlbi titrəyir Peyğəmbər sallallahu alayhi ve sellem. Və sonra başlayır həmin bu az öncə oxuduğum Al-i İmran surəsində keçən ayətləri oxumağa. Həqiqətən də insan düşünərkən Allahın ayətləri barədə, yəni Allahın ayətləri dedikdə Allahın ayətləri iki qismə bölünür. Var kəvni ayətlər, yəni Allahın yaratdıqları məxluqatı. Bir də var şər'i ayətlər, Allahın əhkamları göndərdiyi kitablar, peyğəmbərlər, onların yoloru isaləti, şəriəti, sünnəsi və s. Demək, insan imanın artırmaq üçün Peygamber sallallahu əleyhi və səlləm gecə qalxır niyə görə? Rəbbini ibadət etmək üçün. Və qalxır həmin bu ayətləri təkrarlayır. Həmin bu ayəti təkrarlayır ki, imanı artsın deyə. Və həqiqətən də bu aql sahiblərinin yoludur. Təkrarlayırəm ayətin sadə tərcüməsini oxuyacağam. Həqiqətən də göylərin və yerin yaradılmasında və gecənin və gündüzün biri-birinin dəyişməsində aql sahibləri üçün böyük ibrətlər vardır. Yəni aql sahibləri baxırlar bunlara ki, bu boşuna ola bilməz. Bu boyda şeylər baş verir ətrafımızda. Bunlar boşu-boşuna ola bilməz. Onlar o kəslərdir ki, Allahı ayaq üstə oturaraq uzandıqları yerdə düşünərlər, ananlar, zikr edərlər və deyərlər ki, həqiqətən də göylər və yerlər boşuna yaranmamışdır. Və deyərlər ki, ey Rəbbimiz, həqiqətən də sən bu şeyləri boşuna yaratmamısan. Sən pak və müqəddəssən, bizləri cəhənnəm odundan qoru. Hətta peyğəmbər sallallahu əleyhi və səlləm elə vaxt olub ki, Səhərə qədər bir ayəni təkrarlayaraq namaz qılıb. Gecə namazına başlayıb ta ki səhərə qədər bir ayəni oxuyub. Ah, ayəni oxuyub. Ayə onun qəlbinə o qədər təsir eləyib, o qədər qorxulu bir ayə idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm səhərə qədər o ayəni oxuyurdu. Həmin ayədə Allah subhanə və təala buyurur ki: "Əgər səni əzab edərsənsə, həqiqətən də onlar sənin qullarındır." Və əgər bağışlayarsansa, Fəinnəka əntəl-əzizül-həkim. Əyr onları bağışlayarsansa, həqiqətən də sən izzət sahibisən, hikmət sahibisən. Yəni səni heç bir güc və qüvvət üstələyə bilməz, izzət sahibi budur. Hikmət sahibi sən yaratdıqlarında, idarətliyində, göndərdiyin şəriətlərdə, əhkamlarda yazdığın qəza və qədərdə hikmət sahibi sən. Yəni heç bir şeyi boşuna etməzsən. Hər bir şeydə böyük bir hikmətlər vardır. Peyğəmbər sallallahu əleyhi və səlləm tək bu ayəni səhərə qədər neynir? Öz namazında təkrar edir. Və biz bilmişik ki, iman dillə demək, qəlblə təsdiq etmək və əməllərlə icra etməkdir. İnsan bunların hər üçünü bir araya gətirərsə, daima imanı artar, daima imanı güclü olar. Və bu da həqiqi gerçəyi möminlərin işlərindən də, sifətlərindən də, həmçinin onların özəlliklərindəndir ki, ayə Allahın ayətləri oxunanda Onlar qəlbləri mutmain olar. Allahın ayətləri oxulanda onların qəlbləri titrəyər, qorxarlar. Və beləcə Allah Sübhana Taala Qurani-Kərimdə buyurur ki: "İnnamal mu'minunellazina izə zikrallahu wajilat qulubuhum və izə tuliyat 'alayhim ayatuhu zadatuhum imanən." Möminlər o kəslərdir ki, Allah onların yanında anıldığı zaman onların qəlbləri titrəyər. Allah anıldığı yəni Allahın ayətləri oxunduğu zaman Onların qəlbləri titrəyər. Allahın ayətləri onlara oxunduqda isə bu onların imanlarını artırar və onlar yalnız Rəbbələrinə təvəkkül edərlər. Əlləzīnə yuqīmūnaṣ-ṣalāta wamimmə razaqnāhum yunfiqūn. Onlar namaz qılar və Allahın onlara verdiyi ruzidən zəkat verərlər. Ulā'ika <laughs> humul-mu'minūn haqqa. Cəssəyi möminlər də məs onlardır. Ləhum dərəcələr unda rəbbihim və mağfirət və rızqun kərim. Allah dərgahında onlar üçün rəbləri tərəfindən bağışlanma Allah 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 dərgahında onlar üçün böyük dərəcələr bağışlanma və bol-bol ruzi vardır. Bol-bol ruzi vardır. O Allah ki kəramət sahibi deyil, ikram sahibidir. İkram sahibi olan Rəbbi tərəfindən onlar üçün böyük, uca dərəcələr, bol-bol ruzilər və məğfirət vardır. Kimlərdir o kəslər? Yəni Allahın bir ayədə sadaladığı bu 3 böyük nemət: dərəcələr, rəhmət, bağışlanma, ruzi. Bunlar kimə deyəndiniz? Allah anıldığı zaman qəlbləri titrəyənlər, Allahın ayətləri oxunduğu zaman imanı artanlar. Və yalnız və yalnız Allaha təvəkkül edən kəslər. Burada fikir verirsiniz, qalb əməlləri gəlir. Və sonra gəlir e, namaz qılar, dedi ki, onlar namaz qılarlar. Və sonra gəlir malla olunan ibadət. Yəni bədənlə gəldiyin, amma sonra gəlir malla olunan. Onlar zəkat verərlər. İndi görürsən ki, müsəlman bütün bu qalb əməlin, dil əməli, ondan sonra Malla olan Allahın onlara əmr etdiyi kasıblar üçün möminlərdən götürülüb veriləcək o zəkatdır, sələqədir. Onu verdiyi zaman onlar nədir? Allahın onlara verdiyi, bəxş etdiyi o hidayət neməti daima artır, daima çoxalır və belə olduqca həmin insanlar, hansı ki, neçə-neçə saysız insanlar var ki, o saadətin axtarışındadılar, lakin ona doğru istiqamət götürüb tapa bilmirlər. O da İslam dininə Allah Teala insanları yönəltməsidir. İnsanın qəlbinə iman nuru daxil olmasıdır ki, insan həmin o xoşbəxtliyi tapır. Və beləcə əgər insan qəlbində Allahı təsdiq edərsə və yalnız yalnız ona təvəkkül edərsə, Allahın ayətlərindən təsirlənərsə, yəni Allahın ayətlərinə təsirlənmək necə olur ki? İnsan tədəbbür eləyirsə, bu o demək deyil ki, yaxşı qarağa qulaq asırsan, səsə ləzzət eləyirsən. Yox. Bunlar çox əfəsuslar olsun ki, biz ancaq elə yaxşı qarağa axtarırıq, onun səsinə ləzzət. Xeyr. Əfələyyətə dəbbərunəl Quran Onlar Qur'anı tədəbbür etmirlər, yoxsa onların qəlblərində qıfıl var, kilid var? İndi, yəni əgər biz Qur'anı tədəbbür etmirsəq, qəlbimizdə kilid olmasına, qəlbimizin möhürlənməsinə işarətdir burada. Ya qismən, ya da ümumən. Deməng insan nə etməlidir? Allahın ayətlərini tədəbbür etməlidir ki, onunla onun iman artsın. Yəni iman səsinin gözəlliyi, nə şirinliyi nənətmər. İnsanın qəlbi Allahın ayətlərini tədəbbür etməklə Orda Allahın ayətlərin gördükcə, Allahın şərqi ayətlərində, kitablarında Allahın kəvni ayətləri də var. Acənci oxuduğum kimi bizə xatırlanır olar göylər, yerlər, gecə, gündüz və sair Allahın yaratdığı cürə-bəcürə qeyri-adi, yəni bizim üçün necə deyim, böyük bir faydası olan Allahın ayətləri. Hansı ki, Allah Teala göydən o sütunsuz səmadan bizim üçün yağışlar yağdırır. Yerdən o qara torpaqdan cürə-bəcürə şirin, dadlı, gözəl, rəngarəng Meyvələr, tərəvəzlər, düjəldir, bitkilər bitirir ki, biz onlarla heyvanları qidalandırıb sonra heyvanlardan götürdüyümüz məhsullarla faydalanırıq. Bunlar hamsa nədir? Allah Taala'nın öz qullarına verdiyi lütfü və ikramdır. Və insan bunları oxuduqca Qurani-Kərimdən tədəbbür etdikcə, düşündükcə insanın imanı artır. Və əgər bir kəs sabit qalmağın istəyirsə, daim iman yolunda, Allahın yolunda, peyğəmbərin sünnəsində aləyhissəlatu səlləm qalmaq istəyirsə, daima bu yolu təqib etməlidir. Özün qorumalıdır, imanını qormalıdır və imanının artması üçün çalışmalıdır. Və əgər insan imanının artması ilə məşğul olarsa, şeytan ona təsir göstərə bilməz. Niyə görə? Çünki həmin insan artıq təcrübəli olacaq, artıq bilikli olacaq, fətinəli olacaq. Deyiləy ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ürəyi "Əl-müminu faten mümindir, təcrübəlidir, bilərəklidir." Niyə görə? Çünki artıq şeytan ona hardan gəlir bilir. İnsan zəhil olanda isə imanı nə qədər çox olur olsun, cahil olanda şeytan onu azdırır. Baxın, elə insanlar var ki, görsən özlərinin tam Allaha həsr eliyiblər. Rahiblər olsun və yaxud da bəzi o sufi abidlər olsun ki, dünyanı təcrid eliyib, hətta dervişlik dərəcəsinə çatanlar var. Dünyanı buraxıblar. Bilərəkdən cırıq yamaqlı paltarlar geyinirlər, nə bilim komalarda yaşayırlar, dağlarda, qayalarda yaşayırlar vaxtilə həmin o dervişlər. Lakin Daha bilmirdilər ki bu itaat deyil. Bu şeytanın onlara təsiridir. Şeytan onları günahlara, asiklərə sala bilmədi. Bundan aciz qaldı. Neylədi onları bidətlərə sürüklədi. Bidətlərlə onları azdırdı. Amma insanın elmə olanda Qurani-Kərimdən halil olanda, peyğəmbər sallallahu əleyhi və səlləmün sünnəsi barədə məlumatlı olanda şeytana gələ bilməyəcək. Va inma yanzagana nake minəş şeytanin nazğun fəstəiz billah. Hər şeytandan sənə hər hansı bir vəsbəsə gəldisə Şeytandan Allah'a sığın. Bu dahatınlı insan bilir ki o vəsfiləsədir. Şeytan insana sağdan gəlir, soldan gəlir, öndən gəlir, arxadan gəlir. İbnə Ceym də deyir ki, şeytanın sağdan gəlməsi odur ki, yaxşı əməllərlə gəlir. Yaxşı əməllərlə səf eləmirəmizə İbnə Cövzi gətirir sələflərdən və deyir ki, əgər ha, deyir ki, şeytan bidəti insana o qədər gözəl göstərir ki, Hətta o bidət üzərində onu ağladır. Bidətdir, hər hansı bir ibadətdir, lakin İslamda əsli yoxdur. İslamda əsl bidət nədir? Yəni insanın Allah'a yaxınlaşmaq üçün etdiyi hər hansı bir əməl şəriətdə gəlməmiş. Və edir onu və şeytan onun qəlbinə elə bir vəspsə gətirir ki, o insan ağlayır. Və deyir ki, "Subhanallah, neçə eləmə sünnət namazı qıladım, duha namazı qıladım, gecə namazı qıladım, heç ağlamamışam. Ancaq bir dəfə Məvlud gecəsinə getdim, ağladım." Kəndil gecəsinə getdim, ağladım. Olur belə şeylər. Ha, Aşura məclisinə getdim, ağladım. Və şeytan beləcə onun qəlbinə atır və beləcə onu bidətə, bidət məclisinə və bidət əhline sevgi yaradır, hər istəndirən şeytan. Və beləcə artıq həmin insan geri dönməyə çətinləşir. Ona görə alimlər deyirlər ki, bidətçinin tövbədən nəsibi yoxdur. Niyə görə? Çünki etdiyini haqq görür və şeytana gözəlləşdirir. Və beləcə mömin öz fərasəti ilə İslam İslamı bildiyindən dolayı, mənəci əqidəni bildiyindən dolayı artıq şeytanın şeytan onu nə edib sala bilmir. Görürsən, şeytan gəlir, Əhləbeyti sevmək pis şeydir, yaxşı şeydir? Gözəl bir şeydir Əhləbeyti sevmək. Amma görsən, şeytan oradan gəlir. O qədər insana onu qızışdırır ki, o insanın içində nə deyə, insan hətta bir də görür ki, Əhləbeyt Allahdan çox sevir. Bu tərəfdən sufilərdə görsən ki, gəlir şeytan evliyaları Salih insanlar baxmayaraq ki Allahın sevdiyi kəsləri sevmək də vacibdir. Görürsən, onlarda sevilən insana o qədər aşkı yaradır ki, görürsən ki evliyalara, indi onların içində dilənçiliklərə, bağbalara nə edirlər? Hətta onlara ibadət eləyirlər. Onları Allahı tutduqları kimi təqdis eləyirlər, ibadət eləyirlər. Onlara dualar eləyirlər, onların qəbrlərini təvaf eləyirlər. Onlardan ötürü nə qədər uzaq yollar gedirlər, piyada məsafələr ayaqla qət eləyirlər. Bunları eləyən kimdir? Şeytan gözəl şeyləri bidəti gözəlləşdirir onların gözündə, hə? Gözəlləşdirir, sevdirir və qəlblərin yumuşaldır buna qarşı və ondan sonra nədir? Artıq həmin insanlar bidəti tərk eləmir. Həmçinin şirkə, şirkəhlənə, küfrə, kəfirlərə nifrət etmək yaxşı şeydir, pis şeydir? Yaxşı şeydir, lakin şeytan görsən ki, bu məsələdə insana o qədər aşırıya aparır, bir də görsən yəxavaric eləyir, yə təkfirs eləyir. Allahın rəhmətinə ümid etmək Allahın bağışlamasına, qiyamət günü Allahın qarşısında bağışlanmasına ümid eləmək yaxşı şeydir, pis şeydir? Yaxşı. Gözəl şeydir, lakin şeytan görürsən ki, bu məsələdə insana o qədər aşırı y aparır ki, bilə görsən insan oldu murciə. Deyir ki, günahın əməllərə heç bir təsiri yoxdur. Allah bağışlayandır. İman varsa qəlbində, demək imanın kamildir. Sən namaz qılırsan, sənə heç bir günahın təsiri yoxdur və s. Beləcə nədir? Artıq deyir ki, o Allah rəhmlidir. Unudur ki, Allahın əzabı da var. Axfeyrəg mömin həmişə Allah barədə gözəl zənn olmalıdı. Lakin Allah barədə gözəl zəndə olmaq həmin ondan insanda gözəl əməllər doğmalıdı. Insanda salih əməllər olmalıdı. Gözəl zənnlə yanaşı gözəl əməllər olmalıdı. Yəni hətta bir insan barədə gözəl zənn elirsənsə ona qarşı gözəl davranmalısan. Necə ola bilər ki, sən Allah barədə gözəl zənn eləyirsən, lakin ona qarşı günahlıqda, asilikdə bulunursan. Aydındır? Və bütün bu zilə zəlalət firqələrinə, zəlalət təriqətlərinə düşməmək üçün insan ən birinci elimli olmalıdır. Allahın kitabını çox oxumalıdır, tədəbbür etməlidir, Quran-Kəriminin təfsirini oxumalıdır və bunu bacardıqca bilməyən insanlara da öyrətməlidir, çünki tək öyrənmək kifayət deyil. İnsan istəyirsə ki, öyrəndiyinə sahib olsun, mütləq onu öyrətməyə çalışmalıdır. Evladlarına, ailəsinə, yaxın dostları, kim varsa ətrafında məclislər qurup zikr etmək lazımdır. Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, əgər insanlar Allahın evlərindən bir evdə toplaşarlarsa, başqa bir hədisdə ümumən gəlir. Hər hansı bir evdə, bir yerdə toplaşarlarsa və bu da onu göstərir ki, tək məscidə aid deyil, hər hansı bir yerdə Allahın ayətlərini oxuyub, bu barədə düşünərlərsə, bunu öyrənərlərsə, həmin yeri mələklər əhatə edər. Ora səkinət nazil olar. Və onlar qaldıqda isə o məclisdə deyilər ki bağışlanaraq qalxın. Deyilər ki bağışlanaraq qalxın. Həqiqətən də insan ailə məclisində, Quran məclisində olanda o səkinəti hiss eləyir, o rahatçılığı hiss eləyir. Hansı ki bunu sən bazarlarda, dükanlarda, başqa məsələn, oturub yemək məclislərində, falan, çay məclislərində hiss eləmirsən. Bu yalnız Allahın adı anıldığı, Allahın kəlamları oxunduğu məclisdə hiss eləmir olur. Və bu da təbii ki insanın imanını artıracaq. Və belə olanda insan nədir? Artıq qalbi də rahat olur, insanın bədəni də rahat olur və əzaları da doğru əməllərə yol tapmış olur, istiqamət götürülmüş olur. Və biz də uca Allahdan istəyirik ki, bizlərin qəlbimizi islah etsin, qəlbimizi təmizləyib səlim qəlb sahiblərindən etsin bizləri, əməllərimizi islah etsin, bizləri daima salih əməllərə yönəltsin, etdiyimiz günahların üstünü örtsün, sitrilsin, həmçinin günahlarımızı bağışlasın və bizləri tövbəkar bullarından etsin ən doğrusu Allah bilir va axirə davana anil hamdulillahi rabbil alamin vas salatu vas salam ala nabiyyina muhammedin wa ala alihi wa sahbihi ecma